Hicran derdi felek verdi, bunca cefamı layık gördü. Yoktur takat sabra halen, ölmek yakşıdır nenki bu zille. Halay elimizin ən qədim dövrlərdən gələn bir, nənələrimizdən gələn bir folklor boğca kimi deyim, bir miras kimi deyim, ya bir simvol kimi deyim mi, çox qədim dövrlərdən bugünə qədər gəlib çıxıb. Elimizdə, yəni bu Mahmudavarda, talışların içində halayı yaşadan, məclislərə çıxardan nənəm olubdu. Yəni nənəm, Ağabacı xanım, bədahətən musiqili bayatı deyən xanım olubdu. Anam da öz anasından, yəni nənəmdən həmişə bunu görərmiş ki, nənəm qadın məclislərində bir qaval götürərmiş, başına xanımları yığarmış, nənəm başlıq verərmiş onlara. Mahnının başlığını, məsəl üçün biz deyirik ki, sevdim ala gözlünü kimin yarısan, ay qara gözlü kimin yarısan, bu başlıqdır. Yəni, belə bir başlıq verərmiş, sonra özü musiqili bayatı deyərmiş, onlar da həmən başlığı təkrarlayarmışlar nəqarət kimi. Belə qadın məclislərini, nişan mərasimi, yəni çox qədim dövrlərdə bizdə paltar kəsdi mərasimi, qız toyları qapalı şəkildə olubdu, otaq şəraitində keçirdiblər o vaxtı qadın məclisləri. Nənəm o məclislərin aparıcısı olub. Anam uşaq yaşlarından bunun içində olub. Nənəmdən anama qalan bu halayın davamçısı kimi, yeganə anamın 6 övladından yeganə övlad mənəm ki, mən həm kətdəyəm, həm də ki, onun işinin davamçısıyam. Bilmirəm, valla, bəlkə də onlar da kətdə olsaydılar, belə bir şey eləyərdilər, mədəniyyətdə olardılar, bəlkə də heç olmazdılar. Hayır diyor, hayır diyor, hayır diyor.
bölgəsində ayrı-ayrı rayonlar var, məsəl üçün Yardımlı, Lerik, Lənkara, Masallı. Bizim geyimlərimiz Lənkaran geyimləri ilə üst-üstə gəlir. Bizim halay veteranlarının başqa cür geyimi var idi. Halay gənclərinin bir başqa cür geyimi var idi. Amma o tək geyim ki var idi, o Azərbaycanın milli rəqslərinə aid bir geyim idi. Yəni ondan da istifadə edirik. Təkcə folklordan yox, Azərbaycan milli rəqslərindən də istifadə edirik. Gənclərimiz yəni milli rəqslərdən də oynayırlar. Mən 6-cı sinifdə oxuyurdum, bacım 7-ci sinifdə oxuyurdu. Mahmudavarda məhsul bayramında biz mahnı oxuduq. Həmən tədbirin rəhbəri də anam idi. Biz gətirdi ora, biz orada mahnı oxuyaq. İkimizin də gözəl səsimiz vardı. Məhsul bayramında iştirak edən rayon rəhbərləri bizi gördülər. O gündən bizi rayon tədbirlərinə dəvət etdilər. Biz rayon tədbirlərinə çıxdıq. 77-ci ildə Masallıda bir qazet çap olunurdu, Çağırış qazeti. Çağırış qazetinin bir hissəsi mənə həsr olundu. Nahtavanın mahnıları adlı bir məqalə, mənim şəklim onun üstündə. Siz təsəvvür edin ki, bir məktəbli üçün, bir məktəbli uşaq üçün bu nə deməkdir? Mətbəximiz çox zəngindir. Bizim talış mətbəximiz rəngərəngdir. Bugün mən həyat çorbasından duru yemək hazırlayacağım. Deməli, bir dənə həyat çorbasını doğramışam, burada hazırdır, duzlayıb istutlamışam. Deməli, kartof gedəcək, iki baş soğan gedəcək, pomidor, yağ gedəcək, kərəyağı, sonra tomat, duz, zəfəran. Bir də süfrəyə verəndə üstünə göyərti vuracaq. Gözlərimdə yenə gilə yoxundu. Mən nə dedim, ürəyində toxundu. Bu adətdir, aralıqda söz olar. Gəl barışaq, niyə küstün, niyə yar? Qızım, oğlum məktəbdə təhsil alırdılar. Qızım gəldi, dedi ki, bəs şəhidlərə aid tədbirdir, 20 yanvar tədbiridir. Bizim üçün şəhidlərə aid bir şeir yaz. Mən dedim, mən sizə köməkli eləyərəm, yazaram. Güvənirdim özümə, yazacağım. Çünki mən halaya bayatı lazım olardı, yəni yazırdım. Bu irsidi bizdə, yəni nənəmdə var idi, nənəm bədaətən bayatı deyən xanım idi. İlk şeirim oldu onlar üçün tarixin qan yaddaşında bizim də öz payımız var. Şəhidlərin məzarında şəmi sönən canımız var. Qeysər mənim qardaşımdır, qüdrət damarda qanımdır.
İdris taxtı tacım mənim, ehtiram ehtibarımdır. Mübariz həyatımızın mübarizə simvoludur. Qan içində siyasətim mələklərə tay olubdur. Elimizin igidləri eldən gedən cisminizdir. Şəhidlərin məzarında taliyə kən vəxtinizdir. Bizim şəhidlərimizin döyüşlərində birinci Qarabağ Vətən müharibəsində aprel döyüşlərində şəhid olmuş şəhidlərimizin Allah cəmi şəhidlərimizi rəhmət eləsin. Allah rəhmət eləsin. Onlara məxsus olan əşyalar da burada toplamışıq, yeni bir güşə yaratmışıq. İstəyirik ki, bunları vətənpərvərliyi, bunların igidliyi yeni nəsillərə təbliğ edək, göstərək ki, bizim ümumən Azərbaycanımızda, masallımızda belə gözəl İgidlərimiz olub, Allah şəhidlərimizi rəhmət eləsin. Bax, o bayraq bizim Vüsala məxsusdur, qana boyanmış bayraqdır, onun cibindən çıxmış bayraq. Allah rəhmət eləsin cəmi şəhidlərimizi. Onların hər bir əşyası, bəli, biz toxunduqca, valideynləri, əzizləri bizə təqdim etdikcə, biz nə qədər burada qurur hissi duyuruq və onların əşyalarına toxunduqca, bir daha biz o qəhrəmanlarımızı hiss edirik ki, necə də Yəni, vətəni sevən övladlarımız olub, gənclərimiz olub. Sizin oğlunuza şücaətli göstərib, Şuşaya cəng edib, Allah onu saxlasın, Allah onu qoyursun. Heç mənim xəbərim olmadan, Tovuza hadisələrindən sonra bilirsən ki, iyul ayında baş verdi, Tovuz hadisələri gəldi, Bakıda şəhərdə işləyirdi. Gəldi, dedim, birdən nə acaq gəlmişsən, dedi, rayonda işim var, asan xidmətdə. Yəni, mənə demədi ki, nə işim. Mən də o qədər də maraqlanmadım, arxayın edim ki, başqa bir iş ola bilməz. Səhər mən onu Bakıya yola salanda mənə dedi, gəl, məni yaxşı-yaxşı qıcaqla. Can. Dedim, niyə? Dedi, ola bilsin, oradan gedəm. Dedim, sən nə gedirsən ki? Dedi, mən getdim könüllü müharibəyə adını yazdım. Mən prezidentin könüllü əskəri olacaq. Mən heç nə demədim, çünki mən bilirdim ki, o tərbiyəni mən ona vermişəm. O mənim göstərdiyim, mənim verdiyim tərbiyədir. O elə də etməli idi. Və mən qürur duydum, sevindim ki, nə yaxşı ki, mən belə böyütdüm oğlumu. Nə yaxşı ki, düzgün yoldadır. Nə yaxşı ki, indiki gənclərimiz, yəni, Bu 30 ilin içində böyüyən gənclər çox vətənpərvər böyüdülər, çox vətənə bağlı. 44 günlük vətən müharibəsində könüllü getdi, iştirak elədi, qalib əskər kimi geri döndü. Çox şükürlər olsun ki, zəhməti də qiymətləndirildi dövlət rəhbərimiz tərəfindən, prezidentimiz tərəfindən, prezidentin sarancamı ilə medala layiq görüldü. Amma onlar müharibəyə gedəndə, Nə pul düşünmədilər, nə medal düşünmədilər, onlar heç nə düşünmədilər. Onlar Azərbaycanın xəritəsi bütövləşsin düşündülər və Ali Baş Komandanın yanında olsunlar. Çox şükür ki, bu oldu. Biz də uşaqları, qazilərimizi, şəhid ailələrini, onların daxil olduqca onların həyatına həqiqətən uşaqlar elə bir qəlibdən çıxmış, bir ananın dünyaya gətirdiyi bir övlad kimi vətənisi, vətən sevgisi onların hamısında amalında bir olub. Allah həqiqətən cəmi şəhidlərimizi rəhmət eləsin. Allah qalan əskərlərimizə, balalarımıza, veteranlarımıza can sağlığı versin. Sizin övladınız da onun içində. Səninlə biraz söhbət eləyək, inşallah yavaş-yavaş gedək, yaxşı olar inşallah. Ayağın necədir? Həmdədir, yaxşı olar. Həkimizə də gedirsən də, köməli eləyirlər. Allaha şükür. Çox şükür ki, yaxşısan. Mən əvvəlkindən biraz olsa yaxşıyam, Allaha şükür. Çox şükür. Müalicələrin nəticəsində, yəni travma almışdım, kəkələməm var idi.
kəkələnməndən sonra ayağımda da qəlbə yarası almışdım. Allaha şükür, müalicələr, dövlətimiz sağ olsun ki, müalicələri əskilmədi. Yəni, daima bizim üstündə nəzarət oldular, həkimlərimiz var olsunlar. Yəni, bununla da biz Allaha şükür, biraz-biraz özümüzə olsa da gəlirik. Oğlum İbrahim könüllü qatılmışdı. Bir də mənə zəng elədi ki, Mahmudavardan biri var burada. Səni dedi. Yəni, bizimlə İbrahimlə tanışdığımız təsadüfən oldu. Bəli, bəli. Sonra da döyüş yollarımız davam elədi. O sonra ayrı istiqamətə getdi, mən ayrı istiqamətə. Bəli. Eyni yerdə burada istiqamətlərimiz biraz ayrı idi. Mən danışdıqca görürəm ki, sən o xatirələrə qayıdırsan və sənə çox biz təsir eləyir. Bəli, elədir. Əlbəttə ki, bəzən gələk olur ki, kinolarda baş verir, amma biz onların canlı şahidi olduq. Yəni, hər bir Azərbaycan gəncinin borcudur ki, vətəninə xidmət eləsin. Yəni, biz də xidmət elədik, xidmət vaxtımızda müharibə düşdük. Allah bu səfərbəliyə gələn qardaşlarımıza, yəni İbrahim kimi qardaşlarımız bizə çox dəstək oldular. Yəni, döyüşdük. Döyüşümüzün də bir nəticəsi oldu ki, torpaqlarımız azad olundu. Bax, istəyirəm, indi biləm, siz nələr hiss elədiniz, nələr yaşadınız? Yəni, yaralandığım yerdən sonra məni təxliyə elədilər, yəni süründüm. Çətin vəziyyətdə də olsam, sağ olsunlar, təxliyə elədilər. Yəni, bu qədər. Sonradan təxliyə olandan sonra Allah Ali Başqamamıza can sağlığı versin. Bizə gözəl diqqət ayırdı. Cəsur döyüşçü meydanından tərif olundum. Sonra Füzuli ilk başlandığımız döyüş yolunda, Füzuli uğrunda gedən döyüşlərdən meydanına tərif olundum. Allah razı olsun Ali Başqamamızla, minnətlərim hər birinə. Allah şəhidlərimizi də rəhmət eləsin. Hı. Qazilərimizə can sağlığı versin. Yəni, şəhidlik elə bir cürbədir ki, hər bir oğula, hər bir insana qismət olan bir oğula bilməz. Yəni, bizim də alnımıza qazilik yazıldı, yəni qazi olduq, qayıtdıq.